vəziyyət ATV-nin həyətində? Burada vəziyyət yaxşıdır. Bir pahalı maşın tapmışam. Cadillac həyətimizdədir, sən onu demələ. Bəli, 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 həyətimizdədir. Ay, maşallah. Qəşək, qəşək göstərin, görüm Cavad müəllimin Cadillac-ını. Bu pahalı maşının açarını da tapmışam, Müsadə xanım. Cavad müəllim. Açar da məndədir. Açar bir yerdə saxlayan mısınız? Sürüb gedəcəm. Mən ora qoymuşdum onu. Biz de dedik götürün gedin Cadillac'ı çekin görək. Göstər bir aç görək avtomobilin neler var neler yoktu. Bir baxaq o pahalı deyilən maşının içinə. Neçənci il idi ay Cavad müəllim? 95-ci il. Antik var da həqiqətən də. Çox fərqli bir maşındır. Burada bunun biraz işə salmaq da, sükanı işə salmaq da biraz çətindir. Niyə? Bir əlimizi vurmuruq ki, qəza rejimi yaradarıq. Biz istəyirik ki, bu maşının içərisini göstərək, Salah xanım. Göstər, göstər. Deməli, maşallah arxa səliqə, səhman hər bir şey. Açarı çıxarma, sonra təzdən içində qoyar. Burada bir dənə də belə bir, bir də belə bir yəqin... Aha, bu popkorun qabını oxşuyur, ay Elbi. Nəvələrini aparıb, nəvələrini yəqin ki, aparıb. Bəli. Belə deyə. Bir də bagajına baxmaq istəyərdik. Bagajı amma pultla açılır. Pultla açılır? Yəni qapılar da pultla açılır. Hə, bəs niyə açar saldım? Mən də onu fikirləşim. Burada... Ay, Cavad, bir dənə artıq şey olar. Canı bölgəmizin olmazsa olmazı. O limonu gətir bura. Ülvi, limondan gətir bura. Bizə pay gətirmir, heç olmasa özümüz gətir. Mən xayişi hamısını götürür, gəlsin bura. Onu gətirmək lazım idi gələndə, ay Cavad müəllim. Bir dəfə görmədim, bir Lənkərandan bura limon gətirəsin. Ona dinə gətirsin bura, xayiş eləm. Ülvi, limonların hamısını gətir, Cavad müəllim halallıq verib. Orada yeşik var bağlı, onda nə var? Kimin payıdı, ay Cavad müəllim? Ona Amerikadan maşının zapsasları gəlir orada. Bəli, bəli, o. Maşına aid ehtiyat hissələridir. Ayaqqabı da var. Bu ayaqqabı nədir? Ay Cavad müəllim. Onu qızım üçün gətirmişəm. Haradan gətirmişsiniz? Bir tayda bu tərəfdən tapdıq, fərqli-fərqli yerlərdir. İki tayını da tapmışsan yerindədirmi? Ay Cavad müəllim, bu göynilmiş ayaqqabı yoxşuyur. Qız üçün haradan gətirmişsiniz bunu? Orada qalmışdı ki, gətirmişəm. Hə. Lənkərana belə bu hündür topuqlu ilə gəlirlər. Bax görüm, o yanda nə var, o tərəfinə bax görüm. O mənim ritim blokumdur. Burada belə bir, yəqin ki, hədiyəliydi. Hədiyədir o. Hədiyədir. Kimin daha Cavad müəllim? Kimə sağ ol? Açıb baxa bilərik, icaza verirsiniz. O çox pahalı bir hədiyədir, çox. Çox pahalı hədiyədir, deyir. Aç baxaq, deyəsən, sizdə qiymət də var. Aç, qardaş, aç bax. Aç, deyir, aç. Razılıq verdi. Yavaş-yavaş aç, deyir, pahalıdır, sonra məndən çıxar. Sındırarsan. Ya Allah, ya Allah. Sən Allah ehtiyacın əmanəti. Bax hələ. Oy, nə gözəl. Çox gözəl. Çox gözəl hədiyədir. Cavad müəllim. Kim alıb, ay Cavad müəllim bu hədiyəni sizə? Daxili çox səliqəlidir, amma bagaj... Mənim qızım İlahə oruç tutur. Onun üçün onu bu, yəni bu... Aha, gəlmişsin, onun üçün alıb gətirmişsin. Gətmişəm, Allah ona kömək olsun. Amin, amin. Hamımıza, cümləmizə, İlahə xanımın da Allah təala oruclarını qəbul etsin inşallah. Hədiyəsini bizim vasitəmizlə görmüş olduq canlı birdən. Müsalah xanım, bunu gözləmirdim, bunu həqiqətən gözləmirdim. Biz beləyik də, gözləmədiyinizi eləyirik. Ülvi, səliqəyə sal, bax, səliqə saxmanda olsun. Oldu. Bəsdir, bağla maşını, açar içində qoyma. Limonları götür, limonları götür. Limonları götür. Bağlama, limonları götür, xayiş edirəm. Limonları gətir, halallığın verib cavab. Hamısını, hamısını götürsün. Hamısını götür, paylayacaq. Götür, götür, götür. Götür, xayiş edirəm. Yığ cibinə, hə, kömək də çağır. Götür, götür, hamısını. Operatorımız kimdir deyirəm, o da yıxılır. O Lənkəran limon, onu pisağı, onu kəsəndə ətiri yayılır aləmə. İnşallah, gələr, görərik.